Bu gün saat 9:00 radələrində Ermənistan silahlı qüvvələri ilə məxsus kvadrokoptlar Azərbaycan ordusunun Naxçıvan Muxtar Respublikasının Sədərə rayonu istiqamətində yerləşən mövqeləri üzərində kəşfiyyat uçuşları həyata keçirməyə cəhd göstərib. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib bildirilib ki, təxribatın qarşısının alınması məqsədi ilə bölmələrimiz tərəfindən açılan atəş nəticəsində kvadrokopter Ermənistan istiqamətində geri qayıtmağa məcbur edildi.